Baş prokurorluq İmişli rayonunda 11 yaşlı ögey qızını təcavüz etməkdə ittiham edilən şəxsin həbs edildiyini açıqlayıb. Mətbuat xidmətindən Qafqazinfo-ya verilən məlumata görə, İmişli rayon sakini 2010-cu il təvəllüdlü qızın atalığı 1978-ci il təvəllüdlü kişi tərəfindən təcavüz etməsi faktı əsasında sonuncu cinayət məcəlləsinin 149.3.3 və 150.3.3-cü maddələri ilə ittiham elan edilmiş və barəsində məhkəmənin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq davam edir. Əlavə məlumat veriləcək. Bakıda özünə qəsd etməyə cəhd hadisəsi olub. 1973-cü il təvəllüdlü Mirzəyev Vüqar Ramizoğlu özünü dəniz kənarı Milli Park ərazisində dənizə ataraq özünü öldürmək istəyib. Hadisə yerinə gələn sulardan xilas etmə xidmətinin əməkdaşları onu batma təhlükəsindən xilas ediblər. Hazırda onun vəziyyəti qənaətbəxşdir.